Mənim bilicik bazım mənim şölümü aça bilir daha. Hər dəqiqə yanında ola bilmirəm. Bilirsən də, dərsim var. Dərslərə necə gedir? Bir problemin yoxdur ki. Qardaşım olan yerdən nə dərdim problemim? Xilaskarım qardaş. Deyirəm evimizə gəlin gəlsə də, mənə bir bacı desə nə gözəl olardı. Yaxşı bacım, sən get, sonra danışarıq. İstədiyin adamı gətirmişəm. Adı Arifdir. Etibarlı adamdır. Hər bir tapşırığı canla başla həyata keçirir. Ümid edirəm ki, hər şeyi başa salmışsınız. Bir problem olmaz. Deməyinə demişəm, amma tam izah etməmişəm. Deməli, məsələ belədir, Arif. Əgər doğru dürüst olarsan, qardaş olarsan. Yox, əgər bir axsaqlığını görərəmsə, canını acıma. Mənim işimdə çürüşük olmaz. Tamlığı sevirəm. Adı kimi? Öz də Arif adamdır. Gördüyün qız mənim bacımdır. Onu qıraqdan qıraqa izləyəcəksən. Ona yaxınlaşan hər kəsin şəkillərini çəkib mənə göndərəcəksən. Baş üstə. Amma səni görməməlidir. Bunu bacaracaqsan? Gözə görünməz kimidir. Ləqəbi də Levidin qadır. Bu pulu al. Bu iş için deyil. İş qutarandan sonra mənim səxavətimi görəcəksən. Gidə bilərsiniz.